kadar kart məlumatlarını atırsan, bir göndərim. Mən hər şeyi başa düşdüm. 16 rəqəm sizə mütləq lazımdır. Bəs bu saxta saytda deyə CVV və OTP üçün boş xanalar var. Bu da dərə duzluğun təzə növüdür. Kart məlumatları yalnız kartın sahibinə təqdim olunur və tam məxfi saxlanılması zəruri. Özünüzü dələduzlardan qoruyun. Heç bir halda bank və şəxsi məlumatlarınızı digər şəxslərə təqdim etməyin. Kiber dələduzların qurbanına çevrilməmək üçün tanımadığınız şəxslərdən gələn şübhəli məktubları və linkləri açmayın. Kartdan karta pul vəsaitlərinin köçürülməsi üçün bank kartının önündəki 16 rəqəm kifayət edir. CVV kod və digər məlumatların məxfiliyini qorumaq vətəndaşın öhdəliyidir. Daxili İşlər Nazirliyi vətəndaşlara ayıq-sayıq olub, bu kimi detallara diqqət yetirməyə çağırış edir.